Hamınıza salam dostlar. Bugün çox qəribə bir şey olub. Paket göndəriblər. Özdə bir dənə yox, iki dənə paket göndəriblər. Qismət gətirdi verdi mənə. Dedi ki, gəl bunu sənə göndəriblər. Hələ ki tapamamışam kim mənə göndərib. Amma bu paketi göndərənlər məni tapsın. Onlardan video çəkəcəm. Bax üstünə yazılıb ki, yavaşca aç, İsmət Eminov. 100% balaca uşaq göndərib, kimsə göndəribsə, çünki əlifbası çox pisdir. Yazıb üstünə yavaşca aç. Baş üstə. Oyda, bu nədir Allah? Oha! Oh my god! Mən Ronaldo'nun falan kartını göndərib. Baxın məsələn, Ronaldo, Ronaldo, Neymar, Neymardır bu. Belə-belə kartlar göndərib mənə. Baxın məsələn Mbappe, Mbappe. Bu nə tərif pozadır Mbappe? Ged özə hörmət elə. Hamısı da ünlü futbolçular da. Mbappe, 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 Mbappe. Bu şey deyil. Əmmi kimdirsə kimdir. Bax bunu tanıyıram, amma adı yadımdan çıxdı. Eləyən çox sağ olsun. Ya, gözləməzdim. Yəni. Açaq. Bunun da üstündə yazıb asta aç, yavaş aç. Baş üstə. Yenə kart. Mən belə kartlardan çox maraqlanmıram, ancaq belə şeyləri fikirləşmə belə çox mən xoşuma gəldi də. Duygulandım. Oh my god, əlimdə nə qədər bu dəqiqə kartım var. Qaldı başqa. Başqa qalmayıb, əlimdə nə qədər kartım var. Bugünlük bu qədər uşaqlar. Sağ olun. Bay bay.